Beyləqan rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində vətəndaşların etibarından sui istifadə edərək onlara qarşı dələduzluq etməkdə şübhəli bilinən, əvvəllər də dələduzluq etdiyinə görə məhkum olunmuş Beyləqan rayonu Əhmədli kənd sakini Rauf Süleymanov saxlanılıb. İstintaq zamanı Rauf Süleymanovun Beyləqan rayonu ilə yanaşı Bakı, Gəncə və Ağcabədi şəhər və rayonlarında yaşayan ayrı-ayrı vətəndaşları işə düzəltmək, xəstəliklərə görə təqaüd və sosial yardım düzəltmək, həmçinin Qarabağ əlillərinə veriləcək ev, avtomobil növbəsində adlarının irəli çəkdirəcəyinə inandıraraq, onlara qarşı dələduzluq etdiyi, ümumilikdə 60 min manata yaxın məbləğində ziyan vurduğu müəyyən olunub. İbtidai istintaq zamanı Rauf Süleymanovun Beyləqan, Bakı, Gəncə, Ağcabədi şəhər rayonlarında vətəndaşları aldadaraq onları işə düzəldəcəyi, sosial müavinət düzəldəcəyi, Qarabağ əlillərinə veriləcək ev, avtomobil növbəsində adını irəli çəkdirəcəyinə inandıraraq, ümumilikdə 60 min manata yaxın məbləğdə ziyan vurduğu müəyyən edilmişdir.